Yaşadığımız bütün doğum, yaşam ve ölümü bir dersin içinde praktika eləmək şansımız var. Ona görə də yoga dərslərinə fikir versən, struktur belə olur. Dərsin əvvəlində daha çox yeni başladığımız üçün bədənimizi isidirik, boynumuzu, biləklərimizi. Dərsin ortalarına doğru aktivləşir dərs. Gənclik dövrümüzdür. Bu bizim yaradıcılıq, yaratma, sınavlardan keçmə, yanılma, əzab çəkmə dövrümüzdür. Hansı ki o əzablardan əlbəttə öyrənirik. Ondan sonra isə dərsin sonuna doğru yenidən əzəllərimizi rahatlaşdırırıq, yaşlılıq və sonra şavasana uzanırıq. Şavasana isə cəsəd ölüm pozasıdır. Yəni ki, bu 1 saatlıq biz Hatha yoga dərsində əslində bütün həyatı praktika eləyirik. Və bizim dərs boyunca göstərdiyimiz reaksiyalar, yaşadığımız emosiyalar, bizim həyatdakı çətinliklər zamanı göstərdiyimiz reaksiyalarla, emosiyalarla demək olar ki, çox oxşarlıq təşkil edir. Yoga asanalar zamanı İnsanlar bəzən düşünürlər ki, bu hərəkət çətin oldu, mənə zülm eləyir, hərəkəti uzat. Geniş düşünəndə bəzən həyata qarşı da eyni tutumda oluruq. Tutaq ki, başımıza bir hadisə gəldi, burada dayanıqlı olmamamız lazımdır, səbirli olmamamız lazımdır, üsyan edirik ki, həyat məni sevmir, yaradan məni sevmir, kainat məni sevmir və mən əzab çəkməyimi istəyir. Amma orada sadəcə dərsdə müəllimə, həyatda isə yaradana, kainata nəyə inanırsansa, hansı uca, ulu qüvvəyə inanırsansa, ona təslim olanda əslində başa düşə bilərsən ki, onlar səni sevir və bu hərəkətin dalınca mütləq sənə böyük bir hədiyyə gələcək. Bu sənin sağlamlığın, bu sənin dayanıqlılığın, bu sənin hərəkətdən sonra olan dincəlməyin şavasan.